Çox insan düşünür ki, Budda heykəldir, onu baş eğirlər insanlar, ona sitayiş edirlər və s. Bu elə bir şey deyil. Heç kim heykələ sitayiş edəmir. Yəni ki, Taylandda, Tibetdə, Hindistanda heç kim formaya sitayiş edəmir. O Budda bir nişandır, bir işarədir, bir simvoldur. Sənin öz simvolun, sən bir növ özünə baş əyirsən orada, başqasına baş əymirsən. Və Budda da hər hansı bir insan deyil. Budda oyanmış insan deməkdir. Oyanmış insan da sənsən. Kamil insan biz belə deyək, Nəsimin dili ilə desək. Kamil insanın bir nişanlı şəklini düzəldirlər bir ideala əsasən. Sən hər dəfə ona baxsan, ona baş əyirsən. Yəni ki, sənin eqon və bədənin bu idealın qarşısında baş əyir. Budda baş əymək bu şəkildə simvolik bir məna daşıyır. Heç bir ibadət şəkli falan deyil. Və burada budistlər deyirlər ki, fəlsəfi konsept kimi onu anlamaq yetərli deyil. Boşluq konseptini. Gərək biz bunu görək, gərək biz bunu yaşayaq. Her şeyin bir araya gəlməsindən yarandığını görəndə sən dünyanın. Artıq sən əşyalara və insanlara başqa şəkildə baxırsan. Artıq görürsən ki, əslində sən demə onların bir mənliyi yoxdur, amma ki biz bu şəkildə düşünürük ki, hər kəsin bir mənliyi var, hər şeyin bir mənliyi var, kitab kitabdır. Əslində kitab kitab deyil, kitab ağacdır. Onun üzərində olan mürəkkəbin yarandığı başqa elementlərdir. Onlar hamısının bir araya gəlməsidir. Və birdən-birə o kitab yoxa çıxır artıq. Artıq biz realistik şəkildə görməyə başlayırıq. Müəllif qeyd edir ki, biz dünyanı üç cür görə bilərik, üç təbiətdə görə bilərik. Birincisi təxəyyüldür. Harda ki biz dünyanı öz təxəyyülümüzə əsasən görürük. Fantastik bir dünyada yaşayırıq. Öz fantaziyamız necədirsə, o şəkildə biz yaşayırıq. Dünyaya o şəkildə baxırıq, insanlara o şəkildə baxırıq. Düşüncələrimiz də ona əsasındır. Mənim fantaziyam əsasındır. Bizim şəxsi fikrimiz, şəxsi baxışımız, bizim şəxsi baxışımıza ehtiyac yoxdur. Dünyada reallığı ya görürsən, ya da görmürsən. Şəxsi reallığa şəxsi baxış o deməkdir ki, mən reallığı persepsiya edəmirəm. Doğrudur, mən reallıqdan uzaqdayam. Mən fantaziyada yaşayıram. Fantastik bir dünyada yaşayıram. Şəxsi fantaziyamda yaşayırım. Və bu təlimin söhbəti oldu ki, biz o fantastik dünyadan real dünyaya gələk. Həqiqi dünyaya gələk. Çünki biz hiper real dünyada yaşayırıq. Hiper real olmalıdır ki, artıq heç bir şey həqiqi deyil. O qədər başqa nişan etdiyi şeylər, göstərdiyi şeylər o qədər biz onu reallıqdan əlləşdirmişik ki, bizə elə bilir ki, göstərdiyi şeylər reallığın özüdür. Məsələn, xəritə artıq başqa bir şeyə işarə etmir. Xəritə reallığın özüdür sanki. Yani biz belə bir yerə gəlmişik. Xüsusilə bu televiziyanın köməyi ilə artıq televiziya reality şoular bizim reallığımıza çevrilib. Bilmirik, həqiqətən baş verir. Sosial mediada olan şeylər həqiqətən baş verir sanki. Müəllif deyir ki, biz bu şəkildə baxırıq dünyaya, təxəyyüldən baxırıq. Və biz oradan ikinciyə keçid edirik. Ona görə hər şeyin bir araya gəlməsini, boşluğu, heç nəyin özünün olmamasını, hər şeyin var olması üçün digərlərinin asılı olmasını gördükcə, biz yavaş yavaş reallığa qayıdırıq. Reallığı olduğu kimi görməyə başlayırıq. Reallığı olduğu kimi görməyə başlayanda artıq biz yanlış baxışlardan azad oluruz. Yani bu çox önəmli bir şeydir. Yanlış baxışdan azad olmaq. Mən həyata yanlış baxıramsa, mənim heç bir işim düz gəlməyəcək. Çünki mən reallığı görə bilmirəm. Öz təsəvvürüm var reallıq haqqında. Düşünürəm ki, belədir. Kimsə xəbər oxuyur hardansa, bu bayaq filozofun sözünə qüvvət, xəbər oxuyur hardansa, elə bilir ki, məsələn, deyirlər ki, xəbərlərdə Azərbaycanda, məsələn, Almanya dağılır. Mən də Almanyada yaşayıram. Almanya dağılıb eləmir. Necə var edir, elə gedir. Və yaxud xəbərdə oxuyursun ki, plan cinayətlər artdı və s. Və səndə elə bir təəssürat yaranır ki, həqiqətən artıq və həqiqətən hər kəs cinayətkardır və sən qorxa-qorxa gəzirsən. Sən reallığın. Bu yanlış baxışın nəticəsidir. Sən nəsə eşidirsən kimdənsə və artıq öz fantaziyanda dünyaya o şəkildə baxırsın. Bu o deməkdir ki, biz real yəni dünyada yaşamırıq. Biz tamamilə öz təxəyyülümüzdə, ağlımızda yaşayırıq. Bədənimiz reallıqda gəzsə də, mental olaraq biz fərqli dünyalarda yaşayırıq, doğrudur. Burada yığışanlar hər kəs öz fərqli dünyasında yaşayır. Həyata fərqli baxışı var. Və ikinci bax bu keçid odur ki, sən artıq reallığın necə olduğunu, necə konstruksiya, necə yığıldığını görməyə başlayırsan ki, burada əslində televizor yoxdur, bu müxtəlif şeylərin bir araya gəlməsidir. Yavaş başa sən reallığa qayıdırsan, həqiqətə qayıdırsan və üçüncü gəldiyin səviyyə odur ki, sən artıq ən son mükəmməlliyi görürsən, ən son mükəmməlliyi. Ən son mükəmməlliyi də isə orada bütün fərqlər itir. Obyektlə subyekt arasındakı fərq itir. Yəni ki, obyekt subyekt fərq itməsi o deməkdir ki, sən indi baxırsan bu zuma, orada bir nəfər danışır. Fərdi can orada danışır. Sən də oradasan. Bu da telefondur. Yəni ki, okey, biraz acımışam. Təlimdən sonra gedəm bəlkə nəsə yeyim. Düşünürsən özün haqqında və s. deyil. Bu o deməkdir ki, sən orada deyilsən. Sən hələ öz haqqında düşünürsən. Özün var. Sən bir şəxssən. Fikirlərin var.
Fərdicən ayrı bir adamdır, sən ayrı bir insansan. Önündəki telefondur, sən deyilsən, hə? Hər şey ayrı-ayrıdır sənin üçün. Üçüncü yerə gəlsən sən artıq elə bir vəziyyətdə olursan ki, sən arada bir fərq hissetmirsən. Buna deyirlər, diskriminasiya etməyən ağıl, diskriminasiya o mənada ki, yəni ayırmayan, fərq qoymayan ağıl. Və sən bütün reallığı tam şəkildə təcrübə edirsən. Bütün reallığın bir növ sən olduğunu hissedirsən təcrübəndə. Sən bu reallığı bədəninə çevrilirsən. Harda ki, həm sən həm telefonsan, sən həm fərdi cansan, sən həm bu zoomsan, sən həm ətrafındakı otaqsan, əşya varsan, bütün dünyasan. Heç bir şey bir-birindən ayrı deyil. Yəni bir növ elə bir ki, təsəvvür et ki, biz videoya baxanda, o videodakı videoya baxsan, orada ağac var, orada maşın var, orada adamlar gəldi gedir. Amma hamısı videodur, onlar elə deyil. Video reallığı da hamısı. Heç biri oradan əslində biz o ağacı videodan kəsib ayıra bilmirik. O hamısı bir növ 2D şəklində yapışıb ora videodadır. Və biz ona baxırıq, bir növ o şəkildə sən o videoya çevrilirsən. Bütün video olursan, o reallıq, indi bu çox dəs texniki səsləndi video olmaq. Amma ki, o reallığa çevrilmək, onu hiss eləmək çox daha gözəl bir təcrübədir. Harda ki, sən özünü daha böyük hissedirsən. Sən heç bir şeylə ayrılığın, kəsintin yoxsan, tamam bir reallıqsan. Harda ki, hər şeyə baxırsan, onu özün kimi görürsən. Və orada müəllif gedir ki, necə o? Masasının üzərində bir sənətlər var idi. Uşaqların sənətləri, bu yetimxanada olan uşaqların sənədləri idi və onlara baxırdı və onlara nəsə yazırdı onlarla bağlı. Deyir ki, bu vəziyyətdə olanda mən onlara baxanda mənim aramda bir fərq yox idi ki, mən ayrıyam, o uşaq ayrıdır. Mən uşaqlara baxanda bir növ onlarla özümü xüsusi bir birlik halında hiss edirdim və artıq mən onlar üçün heç bir şey etmirdim və artıq arada bir kömək eləyən, köməyi alan, çox sağ ol deyən, çox sağ ol gözləyən, onlar yox olur. Çünki bunlar hamısı bizim ağlımızın yaratdığı konstruktlardır. Və bizim aramızda fərqlər qoyur ki, o ayrıdır, bu ayrıdır. Bu hamısı düşünmələrin gəldiyi nəticələrdir. Hə? Və fikirləşirsən, fikirləşdikcə sən olursan. Fikirləşmədikcə sən hər şey olursan. Bu demək deyil ki, biz düşüncəmizi itiririk. Biz artıq düşünmək qabiliyyətində olmuruq. Xeyr, belə deyil. Sən intellektin ötesine keçmək qabiliyyətinə sahib olursan. Bunlar ikisi fərqli şeylərdir. Biri var ki, insan hələ intellektindən düzəməli istifadə edə bilmir. Biri var ki, sən eləyə bilirsən, ora çatırsan və ondan ötesine də keçirsən. Və o intellekt iti olmayan da, yaxşı olmayan da, çox adam başa düşmür ki, başa düşündü, sonra niyə? Bu adam ora hələ o qədər ağıllı deyil. Yəni ki, ağıllı o qədər inkişaf eləyir ki, başa düşsün ki, ayda gördüyüm dünya bir-biri dekonstrukt olub ki onda. Və ona görə aydınlanan insanlar bizə belə ki, ən ağıllı insanlardır. Çünki onların intellektləri o səviyyədə inkişaf edir. Mən bu gördüyüm bu dizilər hamısı ağıllı insanlardır. Hamısı məndən qat-qat ağıllı insanlar oldu, yəni insanla falan qarşılaşdığım. Çünki onların təlimi ümumiyyətlə debat üzərində qurulur, düşüncə üzərində qurulur, analitik düşüncə üzərində qurulur. Amma ki, bu orada bitmir. Belə deyil, bu o yolun əvvəlidir, sən konseptləri başa düşdün. Başa düşməklə heç bir şey əldə eləmirsən. Biz bundan sonra onu yaşamalıyıq. Və yaşamaq da ki, elə bu fərqindəliyidir.